Səsküylü şəhər həyatından çox-çox uzaqlarda bir kənd. Bu da babası gilə qonaq gələn Elnur. O təbiətin səsinə oyanır. Bu gün Elnur üçün yay tətili bitir və o xoş xatirələrlə şəhərə qayıdacaq. Kənddə həyat tam fərqlidir. Elnur tez sələsi nənəsinin hazırladığı süfrəyə keçir. Babasının saxladığı arıların məhsulu olan bal, kənd toyuğunun zülalla dolu yumurtası və daha nələr, nələr. Hər şey təbi, hər şey təbiətdən birbaşa süfrəyə. Bu insanlar günəşdən əvvəl oyandıqları və zəhmətkeş olduqları üçün ömürləri uzun və çox maraqlıdır. Elnur çiyələyi dərib onu yumadan yeyir ki, dadı damağında qalsın. Bunu babasından öyrənib Elnur. Kişmişin əslində qurudulmuş üzüm olduğunu isə nənəsi ona təzə öyrədib. Elnur salxım-salxım üzüm bağlarını gəzəndə bir daha anladı ki, torpağımız çox bərəkətlidir. Bu kənd təsərrüfatı məhsullarını dünya bazarına çıxarmaq lazımdır ki, başqa ölkə vətəndaşlarının ağzı dada gəlsin. Bura çay plantasiyasıdır və Lənkəran çayı dadına, eləcə də ətrinə görə bütün çaylardan seçilir. O çayı ki, Lənkəran limonu ilə içmədinsə, daha onun nə ləzzəti, elə limon bağları da düz yolunun üstündə deyilmir. Təbiət bütün bərəkətini bizim vətənimizə verib. Bərəkətli və ruzili torpağımızda min cür gözəl məhsullar yetişdirilir. Öz əziyyətləri bahasına gecə-gündüz çalışan fermerlər yerli məhsulların istehsalı üçün əllərindən gələni edirlər. Bizə isə məhz öz istehsalımız olan kənd təsərrüfatı məhsullarından qidalanmaq qalır. Çünki xaricdən gətirilən kənd təsərrüfatı məhsullarının böyük qismi genetik modifikasiya olunmuş məhsullardır. Bu məhsullar təbii olmadığı üçün elmə məlum olmayan xəstəliklərə gətirib çıxarır. Əlbəttə ki, füsunkar təbiətimizin bizə bəxş etdiklərini qoyub, hardan gəldiyi bilinməyən məhsulları siz də seçməzsiniz. Uzun ömürlü və sağlam həyat sağlam qidalanmadan başlayır. Elə sağlam qidalanma da öz əlimizdədir, öz seçimimizdir. Kənd təsərrüfatında yerli istehsal olan məhsullara üstünlük verək.